nə də onlardan əşi alsa, Maliyyə Naziri yenə rektora cəza verə bilər. Biz qanunla işləməliyik. Buna qəzəblənən rektor onu fitə basan tələbənin tutulmasını istəyib. Abi, məndə nə əlaqədə saxlayırsınız adamı? Bəli. Göstəriş versin gəlmə adamı saxlasınlar, nəyə görə? Ona görə ki, hakim səs eyni, qonaq gəlir. Qonaq gəlir, o da səs eyni. Buna görə saxlanılmalıdır. Bəli. Universitetin daxilə nizam insanının universitetin ərazisində pozan adam cəzalanmalıdır. Burada niyə döyürsün? Qardaş, qonaq gələcək, çıxın boşansında ərazi. Hansı uşaqlar vurmuşsun? Qolunu vurursun. Kim vurdu? Siz. Siz gördün mənim qolunu? Gördüm, mən qeyd edəcəm. Get başqa yerə, mən niyə çəkəcəm? Özü təqdim eləyir. Samadov, talir. Kamerlan baxışı. Bura şey nariyat gözləyir. Kamerlan baxışı. Polis bir neçə tələbə və jurnalisti saxlayıb. Bakı Dövlət Universitetinin rektoru Abil Məhərrəmov jurnalistlərə deyib ki, etiraz doğuran məsələ Təhsil Nazirliyinin nümayəndələri ilə müzakirə olunur. Rektor aksiya keçirən tələbələri məsələni universitetin daxilində müzakirə etməyə çağırır. Polis tələbələri bildirinin həyətini tərk etməyə qərar edib və tələbələr polisin çağırışına əməl edib. Lakin bir qədər sonra onlar Milli Elmlər Akademiyasının qarşısında yenidən aksiyanı bərpa ediblər. Uca səslərlə rüşvətə yox, qanunsuzluğa yox şüarları səsləndirilib. Əgər bu qanun ləğv olmasa, bu etirazlar davam edəcək. Yəni, balon sistemi təmiz azərbaycanlaşdırıblar bunlar. Pis günə qoyublar. Çəkib pul verməyik. Nəyə görə altı tərəfdə oturmaq üçün pul verməliyik? Nəyə görə? Bəlkə imkan yoxdur. Kəsirimiz var, gəlib kəsirdə oturarıq. Bizim pulumuz əlavə çıxmayıb, onun bunun cibinə verək. Onun bunun cibinə verməyə bizim pulumuz yoxdur. 1500 pul verməyə, bundan əvvəl də pul, əlavə də pul verməliyəm mən, başa düşmürəm. Yox, o müəllim o dərsi onsuz da keçirir. Onsuz da keçirir, bu dərs keçirir. O dərsi onsuz da keçirir, bizdən pul verməyə nədir? Bizdə bir dəfə cavar da tutmaqla bir şey olur. Ben şunları istəyəm, çəkinəm, yaxşı. Qaynar xəttə zəng eləmişəm, qəbula getmişəm, Gültəkin Hüseynovanın qəbulunda olmuşam, kuratorla bugün danışacaq, mart ayında cənab nazir müavin qəbulunda olacaq, nə oldu? Heç bir nəticə yoxdur, 25 nəfərin 12 nəfəri kəsilib, nəyə görə? Cavablar göz qabağındadır, nə vaxta qədər bu rüşvət xorluğu olacaq, nə vaxta qədər? Xarici olunub bərpa eləmişəm, kömək eləmişəm, özü də bilir. Siz kömək eləmişsiniz, amma siz işlərini kömək eləmişsiniz. Gəlib görmüş, daşıq. Yeni qurbalı 15, 25 əfəq 12-dir kəsilmişik. Birinci universitetin qaydası var. Burada prorektorda da işlək etdi, qanunda 10 nəfərdən çox kəsilən kimi komissiya işləyir. Ki, niyə burada çox adam kəsilir? Səbəb nədir? Bu bir. İkinci, sən pul versəydin qiymət alar. Axı, mənim öz oğlum var, niyə mən pul verməliyəm? Axı, niyə mən pul verməliyəm? Mən oxumuşam, gecə yatmayıb oxumuşam, niyə mən kiməsə pul verməliyəm? Sən diqqətlə bulaq, burada sənə işin tələbələr diqqətlə bulaq.
Sən bir dəfə ərzə yazmışsan ki, mənim işim bir dəfə yoxdur. Vermişəm, kafedranın başqa müəllimi yoxlayıb. Hansı müəllim, hansı müəllim, müəllimi kimin sayağına verəcək? Hakı eləməyək, özlər, kimi sən hakı eləməyək. Bu dəfə sən elə qovaram ki, izin burada qalmaq. Axı, neynəmişəm mən, öz qanunlarımı, hüquqlarımı qoruyuram. Neynəmişəm axı, mən qoruyasın. Neynəmişəm mən qoruyasın. Üçüzdən çox tələbə arasında keçirilən sorğun nəticələrinə görə Bakı Dövlət Universitetinin rektoru Abel Məhərəmov ilin avtoritar rektoru seçilib. Kanalınçı açıqlama verən D18 hərəkatının sədri Ruslan İzzətli bildirib ki, bu sorğudan xəbər tutan hakimiyyət nümayəndələrinin baskısı nəticəsində mükafatın hazırlanmasından reklam şirkətləri imtina edib. D18 hərəkatı olaraq may ayın ortalarından biz təhsildə rüşvətə yox deyərək sorğu keçməyə başladıq. Bir çox universitet tələbələri bu sorğuda iştirak elədi. Məqsədimiz bu idi təbii ki, rüşvət alan müəllimləri ictimai bir qınağa çəkilsin ki və bir növ çəkinsinlər ki, rüşvət almaq nə qədər həm təhsili, həm Azərbaycan gənclərinin gələcəyini uçuruma aparır. Rüşvət almayan müəllimlər isə bir nümunə olaraq cəmiyyətə təqdim etmək istəyirdik. Təbii ki, sorğumuza iştirak eləməkdən bir çox gənclər qorxurdu, çəkinirdi. Hətta biz deyirdik ki, sorğu anketləri gizliliyi saxlayırıq, adlarını gizliliyi saxlayırıq və bu sorğuda iştirak edən adamların adı hallanmayacaq. Amma nə qədər də olmasa gənclərimiz qorxurdu, çünki bilirsiniz, siyasi hakimiyyət bugün təhsil mərkəzlərində siyasi ideologiyasını yaradır və kifayət qədər təzyiq mexanizmləri var. O cəhətdən biraz bizim üçün sorğuları keçirmək çox çətin olurdu. Amma kifayət qədər cəsur, fikrin deyən, haqqı deyən gənclərimiz vardı ki, onlar öz mövqelərini ortaya qoydu. Tek nümayəndəliyində müvəqqəti məntəqələr yaradılmışdır. Bu məntəqələrdə 14 minə yaxın Azərbaycan Respublikası vətəndaşının səs verib iştirak edib, yəni ki, iştirak edə bilərdi. Və onların səs verib iştirak üçün tam şərait yaradılmışdır. Və onu da qeyd edək ki, 9 oktyabr prezident seçkiləri həbs ziyarəti ilə eyni vaxtda Bizdən təhsil haqqında, təbii ki, mən təhsil işləyəm, təhsil haqqında danışacağım, fikirlərim də o istiqamətdə olacaqdır. Bəzən deyirlər ki, Azərbaycanda təhsil zəif inkişaf edir, təhsil dinamikası qani etmir və s. və s. Mən buna tamamilə razı deyiləm. Azərbaycanda təhsil də inkişaf edir, elmi də inkişaf edir. Bəzən əfsuslar olsun ki, bunu el adamlar geniş müzakirə edir ki, təhsil sferasında çalışmırlar. Təhsil işçilərdə bəzən özlərini qırağa çəkir, görür ki, elə adamlar danışır ki, də bunlarla sən nə danışasan? Ona görə xahiş edəm, imkan verin, hərdən bir təhsil işçiləri də öz fikirlərini deyilsin. Danışan kimi elə düşüncələr ortaya qoyurlar ki, adam qırağa çəkildi ki, deyəsən, mənim yolum səhvdir, mən 40 il təhsil sahəsində işləməmişəm. Bir tələbə də yatıqxanada qaldır. Ancaq Bakı Dövlət Universitetinə tələb edirlər ki, sən dünyanın ən reytikli universiteti olmalısan. Hansı silahla, hansı güclə olmalıyam mən? Ona görə Samir müəllim, xahiş edirəm. Sağ olun, dəstək verdi, birinci səni başa çatdırdı, yataqxananın bir səsində sökmüşü, çox belə eksotik vəziyyətdə qalmışı. Yataqxananın yarısı sökülüb, yarısı binalar qalıb, qaçqınları da çıxartmışı, yolları da kəsmişi, pis vəziyyətdə. Belə deyək ki, əqidəsi elə olmalıdır ki, öz dinini qorumaqla başqa dinlərə böyük hörmət eləsin. Bax, ona görə də Azərbaycanda 2016-cı il multikulturalizmi ilə adlandırıldı. Neçə forumlar, humanitar forumlar keçirildi bu istiqamətdə. Keçən ilə yadındadır ki, 16-cı ildə biz burada ilk konferansı deyilən multikulturalizmi müstəvisində keçirmişik. Yenə qayıdıram o fikrə ki, universitetlərin rolu mədəniyyətlər arası diyaloqun formalaşmasında, onun strategiyasının hazırlanmasında fövqələdə rolu böyükdür. Azərbaycanda xüsusən də möhtərəm prezidentimiz cənab İlham Əliyev tərəfindən bu istiqamətdə çox böyük maştablı işlər həyata keçirilir. Bax, bu yaxınlarda bir 10 gün bundan qabaq beynəlxalq forum keçirildi. Dünyanın 99 dövlətindən tarixi şəxsiyyətlər bu forumda iştirak etdi və onların hər birinin çıxışında bir ana xətt var idi ki,
dünyada baş verən kataklizmalardan qorunmaq, dillər arası münaqişələrdən qorunmaq üçün sülhə istiqamətləndirmək lazımdır, xalqı, milləti.